Vaksinlə bağlı dünyada 100-dən çox sınaq aparılıb. Axaras xəbər verir ki, bunu İmumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Handi Harmancı React-K19 layihəsinin ilkin nəticələrinə dair keçirilən mətbuat konfransında deyib. Bir vaksin tamamilə etibarlı deyilsə, geniş əhaliyə tətbiq etmək olmaz. Bu ilin sonuna qədər vaksinin insanlara tətbiq olunmasını planlaşdırırıq, deyə Harmancı bildirib. O qeyd edib ki, karantin rejiminin yumşaldılması virusun bitməsi mənasına gəlmir. Tövsiyə edilən qaydalara əməl edib, pandemiya bitənə qədər özümüzü qorumalıyıq. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.